Herkese salam, kanalıma hoş gəlmisiniz. Eğer evinizde qiyma və kartof varsa, bu resepti hazırlaya bilərsiniz. Çox ləzzətli alınacağına əminəm. Keşfetdə gördüm, mən də hazırlamaq istedim. Qıymanın üzərinə əvvəlcə duz, paprika və istiota əlavə edib yaxşıca qarışdırırıq. Yəni ədviyyatlarını əlavə edib qarışdırın. Qarışdırdıqdan sonra qıymamızı az-az alırıq və xırda kiftələr hazırlayırıq. Əvvəlcədən əlimi biraz yağlamışdım mən. İstəsəz əlinizi suya vurub da rahatlıqla belə yumru hazırlaya bilərsiniz. Bunları hazırlayıb gəlirəm. Kiftələrimiz artıq hazırdır. Bu cür hazırladıqdan sonra tavamızı qoyub altını yandırırıq. Yağımızı da əlavə edib gözləyirik ki, yağ qəşəng qızsın. Yağımız qızdıqdan sonra kiftələrimizi bunun içərisinə əlavə edib yaxşıca qızardırırıq. Ətlərimiz pişdikdən sonra üzərinə nane əlavə edin. Etimiz orada pişərkən biz də kartofu orta boy ölçülərdə 3 dənə kartofumuzu qəşəng qaynadırıq. Daha sonra əzirib püre halına gətiririk. Üzərinə isə yenə duz və istiot istədiyiniz ədviyyatları da tökə bilərsiniz. Mən sadəcə duz tökəcəm, istiot da tökməyəcəm. Çünki həm ətinə, həm də kartofları bişirərkən, yəni ətləri bişirərkən də əlavə etdiyimə görə çox da istiot olsun istəmirəm. Bunu da yaxşıca qarışdırıram. Püremiz de hazırdır, ətlərimiz də hazırdır. Daha sonra qabımızı götürürük və pürəni içərisinə əlavə edirik. Qabı da yağladıq. İndi hazırladığımız pürəni bura əlavə edirəm. Daha sonra pürəni əlavə etdikdən sonra yaxşı yayıram hər tərəfinə. Daha sonra hazırladığımız bu ətləri də bunun üzərinə əlavə edirəm. Hansını. Bunun da üzərinə Holland pendiri əlavə edib qoyuruq bişməyə. Mənim biraz Holland pendirim az idi, az əlavə elədim ona görə. Sizdə çoxdursa üstünü tutana qədər əlavə edə bilərsiniz. Və hazırdır. Çox gözəl, çox ləzzətli görünür. İftara nə hazırlayım deyə düşünürsünüzsə bunu mütləq hazırlayın. Çox gözəldir. Mən üstünə biraz da göyərti əlavə edəcəm, belə servis edəcəm. Siz istədiyiniz formada, istəsəz göyərti sizdə evdə varsa üzərinə göyərti də əlavə edə bilərsiniz. Çox gözəlliyə baxın siz. Belə gözəl, maraqlı reseptlərin gəlməyini istəyirsinizsə kanalıma abunə olub, takip etə və yorum yazmağı unutmayın. Gələn videolarda görüşmək üzrə. Hər kəsin orucunu Allah qəbul eləsin. Sağ olun.